Qazach bölgəsi, İnçədərəsə, Kəmli kəndi, Azərbaycanımızın cənnət məkan bölgəsidir. Doğrudan da çox gözəldir. Bax bu cənnət məkan. Bax bu gözəl bağ-bağca. Mənim paşa babamın, yetər nənəmin, bayram qardaşımın Fatıma nənəmin ocağıdır. Bax bu gözəlliyi də bu gözəl kəlağaylı Fatma gəlinimiz, bacımız yaradıbdır. Görün nə qədər günə-günə gözəlliklər yaradıb. Bu günləri özü becərir, özü bəstələyib, özü bəsləyib. Bu qədər işin, günün içində Fatma xanım yorulmayasınız. Heç vaxt gücünüz azalmasın. Həmişə belə eşqli olasınız. Doğrudan da hər şeyə sevgi gərəkdir. Elə bax bu bahara, bağçaya da, bu gözəlliyə qulluq eləməyin özü insanın qəlbindən gələn bir sevgidir. Bir sevgidir. Baxdım, heyran qaldım. Məni bu gülləri mehman eləyin. Məni bu güllərlə bir çan eləyim ay Fatma xanım. Sən Allah mənim bu güllərə qurban eləyin. Güllü mələklərlə əks təyidir. Gülləri də ordan da çox sevirəm, çox bəyəndim. İnşallah bax bu üzüm də yetirər. Gəlin bu üzümə də Allah, Allah. qonaq olaram. Və pay hazırlayırsınız, biz də yeyərik. Mirvarit divazın bir sözü var. Şeirində deyir ki, ürəkdən verilən pay gözəl olur. Fatma xanımın verdiyi qayda gözəldir, qalbi də gözəldir, özü də gözəldir. Fatma xanım, bilirəm sazı sevirsiniz, sözü sevirsiniz, hər zaman izləyirsiniz. Necədir? Hoşunuza gəlirmi bu qalağayımızın təbiri, sazımızın təbiri və səsimizin təbiri? Alışdı, əlovla görədə yetərli qalağaylar da səni. Buna salam olsun, yetərli Əmin paşa babamın da mən də onu sevarək. Azərbaycan kələğəyisi muzeyində qoruyuram, təbrik edirəm, danışıram və deyirəm ki, nə yaxşı ki, bizim ulu nənələrimiz o kələğəyini öyrətdilər və biz də onları gördük. Sizin kimi gəlinlər də bir etibar göstərərək, sədaqət göstərərək o kələğəyləri saxlayıb mənə ötürdüyünüz üçün çox var olun, çox sağ olun. Və deyirəm ki, kömək lazımdır. Və sağ olun Fatma xanım, elə hərədən bir dəstək, doğrudan da köməkdir və mən arzularım ki, bütün Azərbaycan xanımları kimi axtdan da Fatma xanımın belə qoçaqlığının, Fatma xanımın səliqəsinin, sahmanının ıı, gözəlliyini görmək istəsə, kim istəsə buyursun gəlsin. Yəni bu ocaq elə bir ocaq olmuş ki, gələnlə, gedənlə, gəlimlə, qonaqlı qaralı, hər kəsin üzərinə bu qapı açıqdır elə Fatma xanım. Əlbəttə, əlbəttə. Neçə dəfə də bizi dəvət edib, hələ gəlib biz əm necə deyirlər bir ekip şəklində qrup şəklində qonaq olmamışıq ancaq bayram qardaşıma mən söz verirəm aşıqlarla sazlı sözlü qızlarımızla bu gözəl ocaqda qonaq olacağam. Allah canınızı sağlamasın. Allah balalarınızı sağ eləsin. Qonğunluqda nəksiy olmayasınız. Siz də mənim başucalığımsınız. Siz də mənim fəxrimsiniz. Siz də mənim canımsınız. Çox sağ olun. Ol. Bu gözəlliyə minnətdaram. Doğruna heyran qaldım. Bu ki o gözəl əllərimizlə, zəhmətimizin tərini ilə bu gözəlliyi yaradırsınız. İnanın, Allah Baba Cihanın bir şeiri yadıma düşür. "Bir baharda balaca bir çəmən gözəl, nə cirkin olasa nə də ən gözəl. Babaçı bir bağçam, bağın olsa gözəl idi." Deməli bu gözəllikdə evi indi işin bağçanın içində bir guşədə bir balaca gözəllik yaratmağın özüdə doğrudan da görün nə gözəldir. Fatma xanım, mən sizə sazım. Mən sizə söz ömrü, bəistəlik kəlağayı ömr arzuluram. Mənim kəlağayılı bacım Fatma xanım. Öptüm sizi mənim əziz.